Suriyalılar aclıq böhranı ilə üz-üzə qalıblar. Ölkədə inflyasiya 9 illik qarşı durmanın ən yüksək nöqtəsində belə görünməyən səviyyəyə çatır. Birləşmiş Millətlər Təşkilatı təkcə son 6 ayda 1,4 milyon artımla 9,3 milyon Suriyalının ərza baxımından təhlükədə olduğunu təxmin edir. Münaqişələr, iqtisadi durğunluq, Suriyanın həyati bir körpüsü olan Livan iqtisadiyyatının süqutu və COVID-19-a görə tətbiq edilən karantin tədbirləri bir ildən də az bir müddətdə ərza məhsullarının qiymətini 200%-dən də çox artırıb. Hər ay Birləşmiş Millətlər Təşkilatının Dünya Qida Proqramı Suriyanın bütün 14 regionunda 4,8 milyon həssas insana ərzaq yardımı göndərir. Həmçinin analara və gənc uşaqlara qidalanmalarını yaxşılaşdırmaqda kömək edir. Eyni zamanda tələbələrə məktəb yeməkləri və qəlyanaltılar verir. Ailələrə dolanışıqlarını bərpa etməyə kömək edir. Dünya Qida Proqramı təcili olaraq Suriyaya ilin sonuna qədər ərzaq yardımını davam etdirməsi üçün 200 milyon ABŞ dolları lazım olduğunu bildirib. Avqust ayına qədər yeni maliyyələşmə olmadığı təqdirdə proqram oktyabr ayında yardımı azaldacaq.